Adam dəstəmaz alsın, işə getsin, necə meçidə gəlir. Bax, o yanaşma ilə səhər durun, harada işləyirsiniz, sonra gedin. Dərsə gedirsə gənclər, o niyyətlə getsinlər. Hər bir işimizi ibadət eləyək. Çətindir, amma yavaş-yavaş məşq eləyək bunu. Məşq eləyək. Allah qəribə Allahdır, deyir, onsuz da çörəyi qarnına yeyəcəksən, keçən dəfə mənə bağlı savab verim də sənə yemək yeməyi və. Biz istəmirik. Deyir, yox, lazım deyil, ancaq namaz bəsinizdir. Namaz da bəs eləmir bizə. Axsıyırıq, yol gedə bilmirik, büdürürük, bilmirik nədəndir. Allah da deyir, bu qədər işlər var ki, sən gün ərzində günün böyük hissəsini başqa işlərlə məşğulsan, mənəviyyat mənbəyidir, əldə eləmirsən. Odur ki, silahsız qalırsan, gücsüz qalırsan, aciz qalırsan, namaz da sənə kifayət eləmir. 5 dənə namaz gündə sənə nə mənəviyyat verəcək? Sən böyük bir enerjini boş yerə sərf edirsən, ruhunu zəiflədirsən. İbadət 10 qismdir, 9-u halaldan ruzu qazanmaqdır. Bunu elə belə deməyib.